gelip müraciət eləmişik. Bizim kanalizasiya suyu bizim günahımız deyil, niyə çəkilmir? Bizə onun səbəbini desinlər. Xahiş edirik, bizə də Turan TV-dən bizə köməkdarlıq eləsin. Bizim bu səsimizi bütün Bakıdakilərin hər yerinə nazirlərə, prezidentimizə sənə çatdırsın. Bunlar heç kim tanımırlar, qardaş. Deyirlər ki, biz burada oturmuşuz, heç kim tanımırlar. Heç bir dövlət orqanını saymırlar, heç bir şikayətə baxmırlar. Deyirlər ki, biz elə burada ağar. Hər yerdə çəkilib, bir dənə eməyini bu küçəyinə prins toparlar, dindirəm, neynirlər, yeni teriflər, nə işdir, bilinmir o şey. Araşdırılsın. Araşdırılsın, vaxtında bu işə bir şey qoydur. Yox, heç səbəbi nədirsə, onu bildirsinlər, desinlər ki, sizə məcbur köşkünlərə, burada 16 ailədir. Bunlar? Məcbur köşkünlərə, bu suyu nə səbəbə çəkmirik, niyə? Niyəsini desin. Başa salsın, biz də rahat olaq, oturaq oyumuzun altında. Və bəs ölmür. Bir də suyu açıb buraxıblar, nə məhlə qalıb, nə qapı qalıb, nə baca, nə körpə uşaqlar, hamı suyun içində, zığın içində. Ya səhsinlə bu suyu, yerlərlə nədən istifadə eləyəcək? Biz su deyil, nə qarəcək? Bax, onu bizə desinlər ki, nə qarəcək? Hər yeri verir. Hər yeri verir. Yuxu görək, nə təsidir? Hər kətin yeri ora veriblər, bizə bax. Bax, o küçədə çətinlik də yoxdur ki, dərsən ki, elə bir çətinliyi var, ona görə də çəkilməyib. Əyri yol deyil, bir şey deyil, xəndək deyil, qəşək düz asfalt yoldur. Görək, səbəbi nədir ki, bahanələrdir, qonşu məhləsində razılıq verir. Qonşu razılıq verir. Deyil, hə, çəksinlər, bırak gözlər, hamı da razı oldu, o da razı oldu, o da çəksin. Çəksinlər suyu, biz razı oluruz. Gəlirlər suyu çəkmədilər. Əlində bizim kimə dərdimiz deyək, biz kimə müraciət eləyik. Ancaq bizim bələdimiz qalın prezidentə müraciət eləmək. Onlar bizim səsimizə səs verən yox ki. Ay ki, Turan TV-dən bizə köməkli eləsinlər, bunu ismal etsinlər, müəyyən qurbanlara çatdırsınlar. Bunlar süsləmirlər, sənə otururlar yerdə, onlarla çarpaqlar. Yox, gəlsinlər, bizə bir dənə çamaq versinlər ki, bunlar bizim günahımız nədir? Niyə bizə kalafasiya su verirlər? Bax, niyə o da biləcək? Bıraxın, işlənilmək. Yoldur, çətin deyil. Bax, döşəkin gözəl yoldur. Bax, yeyiblər, içiblər, neyin yeyiblər, para verirlər, ara qarşıdırlər. Nə qarşı yoxsa çıxartdılar ortalığa. Geçen sefer İlham deyir, bu boyda pul borçlamışam, ilaha gelmem, deyirler filan yoldan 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 yoldan. Gene sebebini desin, de desin niye çekmiyorum, neye göre? Sen her yere çekmişsin. Ne de, o Türk deyir ki, benim desin, ben hele korkuyla su çektireceksen. Hele diyor Allah hakkı. Ara deyir şikayet etsen, hele biz deyir heçim tanımıyoruz. Bütün icra hakimiyetlerine her yere de şikayet vermişiz. Heç kim bizim sesimize ses vermir. Her yere geçmiş, o yer, o kapı yoktu ki, bir tane bu kanallardan başka. O yer bir de prezidentimize, yakın o da kanalla prezidentimize de çatar. Artıdan bağlanacak, ondan sonra burada su verecekler, bize yok. Göndermişdilər ağlatmağa görə. Hə, başımızı yozmağa. Hə, 15 gündən sonra çəkilir. Qoy millət. Niyə 15 gün gəldi bir ay? Niyə çəkilir? Neçə 15 günlər gəlir? 3 ay deyilə həmə